Azəriqaz qaz borcunun çox yazılması ilə bağlı iddialara münasibət bildirib. Qurumun baş direktoru Ruslan Əliyev jurnalistlərə açıqlamasında deyib ki, həmin məlumatlar həqiqəti əks etdirmir. Baş direktoru da bildirib ki, ötən il biz əvvəlki ilə nisbətən əhali xətlərindən 490 milyon kubmetr çox az qəbul etmişik, qaz qəbul etmişik. Bu da o deməkdir ki, bu qaza tələbat var və biz də ona görə bu qədər artıq qaz qəbul etmişik. Baş direktor onu da bildirib ki, bu da əsasən pandemik ilə əlaqədardır. Pandemiya dövrü başlayandan sonra bizdə sənaye müəssisələrində tələbat 30-40% aşağı düşdü, çünki sənaye obyektlərinin sayında azalma oldu. Kafe-restoranların fəaliyyəti dayandı, amma əhalidə sərfiyat atmağa başladı. Bizim də borcumuz əhalinin tələbatını ödəməkdir. Bu da qaz sərfiyatını artırdı. Bəzən abunəçilər iddia edirlər ki, sayğaç pulu çox yazıb, biz qazı pulla hesablamırıq, kubmetrlə hesablayırıq. Ona görə də sərfiyat artanda pul da artıq olmalıdır deyə Ruslan Əliyev qeyd edib. Baş direktor yeni gətirilən smart tipli sayğaclardan da danışdı.